Salam, hər vaxtınız xeyir olsun. Bugün çox ləzzətli, dadına doyum olmayacaq, bol vitaminli, 5 dəqiqənin içində hazır olacaq. Səhər yeməyi hazırlayacağım. Öncə qaba 1 litr soyuq süd əlavə edirəm. Üzərinə təxminən 2-2 stəkan yarım un əlavə edib, unun topları əriyənə qədər qarışdırıram. Üzərinə 3 ədəd yumurta əlavə edib, yenə də yumurta həll olana qədər qarışdırıram. Daha sonra üzərinə yarım çay qaşığı duz, yarım dəstə şüyüd, yarım dəstə göy soğan, mən dondurulmuş soğan istifadə etdim. Yarım ədəd rəndənin xırda gözündən keçirilmiş yer kökü əlavə edib qarışdırıram. Artıq tam hazırdır bişirmək üçün. Tavanı ocağın üzərinə qoyuram. Tava isindikdən sonra duru yağ çəkirəm. Bir çömçə hazır xəmirdən tavanın hər tərəfinə yayıram. Bir üzü qızardıqdan sonra çevirirəm ikinci üzünə. Çevirdikdən sonra həmən yarısına rəndələnmiş olan pendiri əlavə edirəm. Pendiri əlavə etdikdən sonra yarısını üzərinə qatlayıram. Gözləyirəm bir tərəfi bişsin. Bir tərəfi bişdikdən sonra çevirirəm, ikinci tərəfi də bişsin. Hər tərəfi bişdikdən sonra ocaqdan alıram, digər xəmiri də bu şəkildə hazırlayıram. Artıq hazırdır. Gördüyünüz kimi çox ləzzətli, çox ətirli bir səhər yeməyi alındı. Yumuşaq, bol vitaminli bir səhər yeməyidir. Bu ləzzəti, bu gözəl dadı siz də hazırlayıb dadın. Çox bəyənəcəyiniz bir resept olacaq. Bəyəndiyseniz siz də hazırlayın. Hazırlayacaq olanlara öncədən nuş olsun. Videomu bəyənib mənə dəstək olmağı unutmayın. Sağ olun.